Mehriban ve bağışlayan Allah'ın adıyla. Salam əziz izleyiciler, hoş gördük hər birinizi. Zərif dəqiqələr verilişində yenə maraqlı və aktual bir mövzu ətrafında müzakirəmiz olacaq. Bugün uşaqlara mərhəmət, qayğı və ədəbiyyatın, nağılın bunda rolunu müzakirə edəcəyik. Studiyada çox dəyərli qonağımız Qoy Həmişə Günəş Olsun layihəsinin rəhbəri Safura xanım Heydərovadır. Eyni zamanda Safura xanım nağılçı və oyun dostudur. Salamlayıram sizi. Salamlayıram sizi. Hoş gelmişsiniz. Hoş gördük. Bugün burada olmaqdan da çox şadam. Əminəm ki, gözəl bir söhbətimiz olacaq. Bəli. Faydalı məlumatlar da olacaq. Möhtəşəm. İlk öncə qısa da olsa sizi tanıyaq. Mən Safura Heydərli. Düzdür, yəni tibb sahəsində çalışsam da 6 ilim, yəni bura sərf eləmişəm. Amma son illərdə hər zaman mənim ədəbiyyata xüsusi bir sevgim olub, marağım olub. Düzdür, baxmışam kənardan bir izləyici kimi, sevsəm də məşğul ola bilməmişəm. Çünki sahəm tam fərqli idi, işim də ayrı idi. Amma son illərdə dedim, yox, artıq bu sahəyə addım atmalıyam. Bir təlimçiyə üst tutdum. Hər kəsin tanıdığı çox gözəl təlimçi, qirayətçi Kamal Yaşara müraciət eləmişdim. Düzdür, Kamal Yaşarla təhsilim çox davam eləməsə də qısa müddətdə tanıdım. Amma ki, bir müəllim kimi möhtəşəm müəllimdir. Müəllim o demək deyil ki, yəni sırf sadəcə sənə nələrisə öyrətsin. Müəllim odur ki, sənin ümidlərinə ışıq olsun. Bəli, doğru yolu göstərsin. Doğru yolu göstərsin. Daxilində sarsılmış sütunlar ki var ya, onları bərpa eləsin. Bəli. Hər zaman yəni mənə deyirdi ki, düzdür, mən bizim publistika şeirdə sevgini falan daha çox sevir. Mən belə şeirlər səsləndirəndə mənə demişdi ki, uşaq şeirləri səsləndir. Bunu 3 dəfə təkrar eləmişdi və bu 3 sözü mən hər dəfə təkrar eləyəndə mənim diqqətimi çəkmişdi ki, niyə hər zaman deyir ki, uşaq şeirləri səsləndir? Hətta ilk dəfə, ilk dərsində mənə deyəndə ki, keçini xoruzu səsləndir. Mən biraz gülmüşdüm, mənə qəribə gəlmişdi. Sonra amma özü də vurğuladı ki, yəni gülmək üçün demirəm, yəni həqiqətən, yəni şeiri hiss eləmək istəyirsənsə, uşaq şeirlərindən başla. Sonra baxdım ki, artıq son dönəmlərdə hər kəs şeir deyir. Bu sosial platformalarda da yəni özünü göstərir, TikTok, Instagram falan. Mən adiləşməyi sevmirəm, xarakter olaraq da beləyəm. Hər zaman xüsusi olaraq qalmağı sevirəm. Sonra fikirləşdim ki, ay Allah, mən necə bir yol seçimi özümə ki, bilirsiniz necədir, istəmək fərqlidir, sevmək fərqlidir. İnsan bir şeyi istəyəndə onu əldə edir. Sevəndə isə həm onu əldə edirsən, həm onu qulluğunda durursan, qayğısına qalırsan, həm də sevdirirsən. Bəli. Mən bu uşaq şeirlərini söyləməkdə məqsədim odur ki, uşaqlara sevgini, qayğını, mərhəməti həm nağıllarda, həm şeirlərdə əks elətdirə bilir. Bəli. Bunu həm göstərim göstərici kimi, həm də hiss elətdirim. Bəli. Düzdür, mən məkan olaraq hər dəfə ünvanlarım dəyişir. Daha çox uşaqlar evində oluram. Down sindromlu uşaqlardır, fiziki qüsurlu uşaqlardır. Sonra az təminatlı ailələr, şəhid və qazi övladların evlərinə gedirik, ziyarət edirik. Gedərkən onlara xüsusi gözəl, bir-birindən gözəl hədiyyələr də aparırıq. Müsabiqələr də keçirtmişəm, yarışmalar da olub və burada çox gözəl təəssüratlar əldə eləmişəm. Bir növ mənəvi rahatlıq taxmışam da. Düzdür, şeir demək, hamı şeir deyə bilir. Amma mənim seçdiyim bu profil ki, var ki, düşünürəm ki, çox adam məşğul olmur da. Son zamanlarda, yəni dekabr ayının sonunda Mesinat Xeyriyyə Cəmiyyəti uşaqlar üçün, şəhid və qazi övladlar üçün, fiziki qüsurlu uşaqlar üçün çox gözəl bir tədbir keçirtdi. Mən də bu tədbirə öz tövbəmi verdim. Deməli, orada belə bir yarışma keçirmişdik, nağıl müsabiqəsi keçirmişdik. Uşaqlar nağıl səsləndirib mənə atdılar video şəklində. Mən o nağılçılarımı, balaca nağılçılarımı qalib olaraq seçdim. Təəssüratlarım çox gözəl oldu, yəni belə gözləmirdim. Sonra qalibləri seçdim və buradakı qaliblərin əksəriyyəti məhz fiziki qüsurlu uşaqlar idi və Down sindromlu uşaqlar idi. Özüm belə uşaqlara daha çox üstünlük verdim ki, hiss eləməsinlər ki, digər uşaqlardan fərqlənirlər. Bunlar bir məhdudiyyət deyil yəni.
kitab oxumaları üçün, nağıl səsləndirmələri üçün bir məhdudiyyət deyil. Bəli. Onlar da cəmiyyətin bir hissəsi, bəli, bir parçasıdır. Və məhdudiyyətlər əslində könlümüzdədir bizim. Bəli, bəli. Düz vurğulayırsınız. Çox gözəl təəssüratlarla ayrıldım bu yarışmadan. Mesinat Xeyriyyə Cəmiyyətinə də xüsusi bir təşəkkürlüyümü bildirirəm ki, bu cür tədbirlər ərsəyə gətirirlər və mən də burada iştirak edə bilirəm. Başta çox gözəl vurğuladınız ki, mən tibb sahəsində idim. Əslində, tibb sahəsi bilirik ki, yəni cəmiyyətin, insanların şifasına xidmət edən bir sahədir. Ədəbiyyat da mənəvi olaraq şifadır. Bəli, bəli, və cəmiyyətlərdə ən çox inqilabı edən həmişə ədəbiyyat olub. Ədəbiyyatın sözü, gücü, digər belə deyək, güclərdən həmişə ön planda olub, yol açıcı olub. Çox gözəl əslində bir birləşmədir ki, bu şifa ilə digər şifanı birləşdirmişsiniz. Məhz sizin kimi, belə deyək də, fiziki şifanı verə bilən insanlar mənəviyə də toxuna bilirlər, biləcəklər. Sağlam şəkildə sayınızın çox olmasını ümidvar edirəm. Adiləşmədən, standartlaşmadan dəyərlərə keçəcək, amma qoy həmişə günəş olsun devizinə toxunmaq istəyərdim. Belə deyək, mən bu yolda, yəni bu yola addım atanda ilk olaraq Kamal Yaşarı tanıdım. Onun bir statusunu görmüşdüm paylaşımlarının birində. Uşaqlarla bağlı bir paylaşım etmişdi. Xatırlamıram mövzu nə içərisində gedir. Sonda belə bir cümlə paylaşmışdı ki, qoy həmişə günəş olsun. Bu mənim diqqətimi çox çəkdi. İçərisində sevginin, qayğının, mərhəmətin olduğunu hiss elədim. Və sevdim. Ona görə də məhz bu xeyriyyə cəmiyyətini yaratdım. Rəhbəri də məhz özüməm. Xidmətlərimizi sırf uşaqlara xidmət göstərirəm. Vurğuladığım kimi sırf məkan-məkan olaraq dəyişir mənim gedəcəyim ünvanlar. Daha çox uşaqlar evinə üstünlük verirəm. Çünki onlar qayğıdan məhrumdular, diqqətdən məhrumdular. Düzdür, yəni dövlət olaraq, yəni uşaq evləri olaraq, sığınacaqlar olaraq yaxşı baxırlar, qulluqlarında dururlar, təmizlikləri falan da. Amma onlar sevgidən məhrumdular. Bunun ədəbiyyata nə kimi təsir, kitaba nə kimi təsir var, onu da vurğulayım eyni zamanda. Gələk bu yolları bir-birinə birləşdirək. Bilirsiniz necədir? Nağıl danışanla nağıl dinləyicisi arasında xüsusi bir isti münasibət var. Bunu psixoloqlarımız da təsdiqləyir ki, nağıl danışmaq uşaqlarda özgüvən yaradır. Qorxunu, bu hissləri uzaqlaşdırır. Məsəl üçün, uşaqlar nağıl danışını, nağılçını dinləyəndə bir növ nağıllar aləminə səyahət edirlər. Və oradakı surətlərlə, obrazlarla tanış olurlar. Öz seçdiyi obrazı artıq sevir və artıq onu oxşamağa çalışır. Bu, onlarda artıq bir növ fikirlər yaradır. Şəxsiyyət formalaşdırır. Bəli, şəxsiyyət formalaşır. Və mən gedəcəyim yerə öncədən uşaqların yaşını da araşdırıram. Neçə dənə uşaqdırlar, cinsiyyətləri nədir, qızdır, oğlan çoxluğudur, yaşlarıdır. Təbii ki, mən onların nağıl danışıramsa, burada yaş da mühəm. Yaş qrupuna diqqət etməliyəm. Diqqət etməliyəm və mövzuya daha çox diqqət edirəm. Çünki nağıl mövzuları müxtəlifdir. Qəhrəmanlıq nağılları var, məişət nağılları var, sihirli nağıllar var, nə bilim, qorxulu nağıllar var. Mən daha çox İbrətamiz nağıllar danışıram, hiss eləyirəm, baxıram da auditoriyaya xüsusi diqqət edirəm ki, baxıram ki, uşağın burada nəyə çox ehtiyacı varsa, mən onu danışım. Çünki həqiqətən də nağıllar tərbiyəvi xarakter daşıyır, tərbiyəni formalaşdırır. Uşaqda empatiya duyğusunu formalaşdırır. Bəli, bəli, milli mənəvi dəyərləri özündə əks elətdirir. Epik növün ona görə ən çox yayılmış janrlarından biridir. Bəzən də yazıcı təxəyyülü, yazıcı elə bir nağıl yazır ki, baxırsan ki, orada heç bir surət yoxdur. Və mən bunu danışmağım heç bir əhəmiyyətsizdir. Çünki uşaq orada heç bir obraz görmür. Ona görə də nağıllar danışarkən yaxşı nağıllar seçmək lazımdır. Fikirlərinizdən məndə belə bir sual doğurdu ki, nağılın içərisindəsiniz, ədəbiyyatın içərisindəsiniz və dünyanın ən məsum varlıqları olan uşaqlarla işləyirsiniz. Bugün müşahidələrinizə əsasən məhz nağıllar, təmsillər, qısa-qısa hekayələr, ibrətamiz olsun, müxtəlif səbkilərdə olsun. Uşaq ədəbiyyatında nə kimi boşluqlar var, nələrin üzərində işlənib, hansı formada işlənilməlidir ki, gələcəyimiz olan, hətta bugünümüz olan, çünki gələcəyi biz bugün qoyuruq, bugün yaradırıq, dünövrəsinin təməlini bugün qoyuruq. Bugün hansı bir
uşaq hansı səviyyədə, hansı psixologiyada, dəyərlərdə uşaq yetişdiririksə, gələcəyimiz o deməkdir artıq. Biz gələcəyimiz o cür formalaşdırırıq. Ona görə bugün uşaq ədəbiyyatı ilə məşğul olan sahədə yazarların, şairlərin, neşriyyatların üzərinə nələr düşür? Mən deyərdim ki, Azərbaycan öz dövlət müstəqilliyini bərpa elədikdən sonra vətənpərvərlik uşaq yeniyetmələrə və uşaqlara xüsusi diqqət yetirdi. Mən bugün burada bir ədəbiyyat mütəxəssisi kimi danışmıram, bir oxuyucu kimi danışıram, bir uşaqlarla məşğul olan biri kimi danışıram. O yüzden neler ise yanlış anlattıysam üzrümü kabul edeyim. Mən bir mütəxəssis deyiləm, sadəcə bir oxuyucuyam, ədəbiyyatı həddindən artıq sevirəm və sevdirməyə çalışıram. Belə deyərdim, vurğuladığım kimi Azərbaycan öz müstəqilini bərpa elədikdən sonra vətənpərvərlik haqqında milli mənəvi, əxlaqı dəyərləri özündə əks elətdirən yazılar, şeirlər artıq dərcələtdirdi. Mən deyərdim ki, son zamanlarda bu qalib bir ölkə kimi deyim də, bunu fəxrlə deyirəm ki, qalib bir ölkə kimi nəşriyyatda da bu özünü göstərir, ədəbiyyatda da özünü göstərir ki, milli mənəvi dəyərləri, vətənpərvərliyi özündə əks elətdirən şeirlərimiz olsun, kitablarımız olsun, dərc olunur, nə xoş bizim halımıza. Amma zövq olaraq mı deyim, çox təəssüflər olsun ki, zövq olaraq az üstünlük verilir kitab oxumağa da, audio kitablara da. Yəni, bugün gənclərimiz elə içi uşaqlar olmaqla kitab oxumurlar. Ancaq sosial şəbəkələrdə gəzim, TikTok. Mən deyərdim ki, belə etmək lazım deyil. Valideynlərin üzərində daha çox burada məsuliyyət düşür. Mən çox niyə görə indi təkid edirəm ki, uşaqlar kitab oxusunlar? Çünki mən özüm də uşaq vaxtı çox kitab oxumamışam. Çox bunu təəssüflə yəni, vurğuluyuram. Kaş ki, oxuyardım, kaş ki, faydalanardım vaxtıyken. Düzdür, heç nə üçün bu həyatda gec deyil. Yəni, bunu adi mən özüm 30 yaşım var, 2 uşaq anasıyam. Amma görürsünüz, yəni, deyirəm ki, ədəbiyyatı təzə başlamışam oxumağa, araşdırılıram, onu oxuyuram, bunu oxuyuram. Ədəbiyyat, kitab oxumaq belə deyək, ümumiyyətcə, kitab oxumaq bir növ yemək yeməyə bənziyir. Sənin ağız dadına uyğun deyilsə, mən burada hər nə qədər də təbliğ edeyim, sən onu oxumayacaqsan. Ona görə də hər fərd xüsusiyyətini, yəni öz zövqünə uyğun kitab oxumalıdır mütləq. Çünki kitabın o qədər üstünlükləri var, o qədər faydaları var ki, adi məsəl üçün sənin söz bazanı genişləndirir, stresi azaldır, xoş bir əyləncədir sənin üçün, beynini inkişaf elətdirir. Belə deyək, de, loru deyək, haradasa hər hansısa bir məkanda əyləşmirsənsə, sən əgər kitab oxuyursansa, o insanların arasında söz demək bacarığın var. Fikirlərini daha özgüvənli, daha real şəkildə fikri ifadə edə bilirsən. Fikri ifadə edə bilirsən. Kitabları deyir, bir dahilərdən bir fikir var, deyir, kitabları yandırmaqdan da ən pisi odur ki, kitabları oxumayasan. Kitab sənə bu həyatda yeganə bir şeydir ki, hər bir şey sənə minnətsiz şəkildə öyrədir. Ən yaxın dostundur sənin, ən yaxın dostun. Yəni, sənin harada susmaq lazım olduğunu bildirir, harada danışmaq lazım olduğu dünyanı sənə sərgiləyir. Minnətsiz şəkildə bütün elmlər sahəsində sənə məlumat verir. Türkiyəli məşhur tarixçi İlbər Ortaylının bir seminarında iştirak edirdim. O orada vurğulurdu ki, istisnasız olaraq hər il çoxlu kitablar oxuyun, çox yerlər gəzin, səyahətlər edin. Yəni, bir ilinizi bu şeylər olmadan keçirtməyin. Yeni dostlar kəşf edin, yeni həmsöhbətlər. Auditoriyada biri qayıtdı ki, bəs hocam, hər zaman səyahət etmək asan olmur. Dedi, kitab ən gözəl səyahətçidir. Bəli, bəli. Çünki istənilən ölkəyə, istənilən cəmiyyətə, istənilən təfəkkürə kitab vasitəsilə heç bir maddi xərc çəkmədən səyahət edə bilirsən. Yəni, bu sənin ön təsəvvürün, ön səyahətin olur. Sonra maddi imkanlar əl verdiyində, artıq sən o ölkədə olanda, o cəmiyyətdə olanda ilkin məlumatın var, təsəvvürün var, bəli. Bir də onu vurğulayım ki, mən deyirsiniz səyahətdən. Bazən elə kitablar oxuyuram ki,
Kitab o qədər axıcıdır, o qədər gözəldir. Bəzən o obrazların içərisində, mən belə təsəvvür edeyim, nə belə bir bənzətmə edeyim sizə. Bəzən o obrazların içərisində sən qəşəng oturmuşsan, əlində çay, seyr edirsən. Yəni belə kitablar, belə romanlar çox olub ki, biri kitabı olub ki, mən bir günə bitirmişəm. O qədər axıcıdır ki, oxuduqca elə səhifə-səhifə oxumuşam. Nəyə görə valideynlərə də tövsiyə edirəm ki, məhz uşaqlara hər gün yatarkən nağıllar oxusunlar. Çünki artıq uşaqlar bir növ onu özlərini o səhnədə hiss edirlər. Həm səhnədə hiss eləməkdən də savayı yaşanmamış hadisələrə qarşı artıq beyinlərində fikir yaranır. Yaxşını düzdən, səhvi, pisi yaxşından ayırırlar və hər hansısa bir hadisəyə öz münasibətlərini bildirirlər ki, burada da artıq şəxsiyyət formalaşmağa başlayır. Bəli, eynini və yaş etibarilə ilkin yaşlarda nağıl oxuyaraq valideynlərin, nağılçıların, ümumiyyətlə ətrafdakı insanların onlarla diyaloq qurması gələcəkdə nitqini daha rahat şəkildə ifadə etməyə kömək edir. Ki, bunu keçən verilişlərimizdən birində də vurğulamışdım ki, Azərbaycan cəmiyyətində biz küçədə müsahibə götürərkən mikrofon uzadanda yaşından asılı olmaraq hər kəs mikrofondan qaçır, kameradan qaçır. Niyə? Çünki fikrini ifadə etməkdən çəkinir. Savadından asılı olmaraq. Məsələn, çox ziyalı insanlar var. Həm söhbət olanda dəvət edirəm ki, buyurun, verilişdə də bu bilgilərinizi. Deyir, yox, mən yazım. Ya da mən, məsələn, peşəmi sizə izah edeyim, amma mən danışmayayım. Nədən? Çünki biz orta məktəbdə, valideynlərimizlə, müəllimlərimizlə, bağça dönəmimizdə çox dialoqlu olmamışıq. Bəli, yəni, buna bizə şərait yaradılmayıb. Ona görə savad nə qədər çox olsa da ifadə burada özünü artıq göstərilməyə imkan vermir. Və mən bayaq ilkin söhbətimizdə vurguladınız ki, mən adiləşməyə xoşlamıram. Bugün nə yazıq ki, cəmiyyətimizdə adiləşmələr çoxdur. Hamı, belə deyək, eyni işlə məşğul olur, hamı daha çox eyni sahədə məşğul olur və yaxud müxtəlif sahədəki insanlar eyni cür hərəkət edir. Adiləşən dəyərlərimizdən istəyərdim danışaq. Adiləşmənin nağıla, ədəbiyyata, uşaqlarla münasibətə olan təsirlərindən istəyərdim danışaq. Belə deyim də, nağıl danışarkən dinləyici arasında xüsusi bir isti münasibət yaranır. Burada həm sənət özünü göstərir, həm təlim özünü göstərir. Bu zaman çərçivəsində deməli, uşağın həm idraki, sosial-psixoloji vəziyyətinə mühüm təsir edir. Məsəl üçün, aidi götürək auditoriyanın fəth yollarını. Əgər hamı eyni şeyi danışırsa, eyni cür davam edirsə, təbii ki, bu aidiləşəcək və hər kəsə maraqsız olacaq da. Ona görə də hər zaman, hər bir sahə üzrə fərqliliyi yaratmaq lazımdır. Mən yenə deyirəm ki, son zamanlarda düzdür, mən həddindən artıq şeiri də çox sevirəm və səsləndirirəm də, olur zaman-zaman tədbirlərdə də səsləndirirəm. Amma tam fərqli bir yol seçdim özümə və bu minvalda davam elədim. Faydasını da gördüm. Faydasını görməkdən də savayı faydalı oluram. Mən burada xüsusi o qədər mənəvi rahatlıq tapıram ki, uşaqlarla ünsiyyətdə, yəni, bilmirəm indi, bəlkə də siz şahidi olmuşsunuz, yəni, mənim profilim üzərə gedən çox adam yoxdur. Düzdür, hər kəs gedir. Yəni, Azərbaycan milləti olaraq çox xeyrxalq bir milləti. Bu, yəni, danılmazdır. Yəni, adi görürük ki, gedirlər uşaqları ziyarət edirlər. İstər uşaqlar evində olsun, istər rehabilitasiya mərkəzlərində olsun. Amma onlara sırf proqram şəklində gedən yoxdur. Məsəl üçün, mən gedərkən uğur özümlə pişi aparıram, dovşan aparıram və yaxud göyərçin aparıram. Çünki uşaqlar heyvanları çox sevirlər. Həm də fikir vermişsiniz, uşaq ədəbiyyatında, yazarlarda daha çox heyvanların dili ilə bəli, heyvanların dili ilə danışılır. Ona görə də onların diqqətini çəkmək baxımından da onları da bəzən özündən aparıram. Hətta oynayırlar və burada da heyvanlara qarşı xüsusi mərhəmət lazım olduğunu, sevgi, diqqət lazım olduğunu onlara da yəni aşılayıram. Nə bilim, düşünürəm ki, mənim bu yolum faydalıdır, seçdiyim yol faydalıdır. Düzdür, bəzən zaman-zaman bəzi insanlardan bəzi sözlər də eşidirəm ki, bu sənin nəyinə lazımdır, sənin buradan gəlirin nədir, sən buradan nə qazanırsan. Hər şey bu həyatda pul demək deyil də. Yəni, mənəvi dəyərlərimiz var, uşaqların təbəssümü, sözün gücü deyilən bir şey var, hər zaman buna güvənmişəm. Yəni, bir söz deyərsən qarşındakı insana,
ona çox təsir eləyə bilər. Dəyişilə bilər bir təbəssüm, bir baxış, bir söz. Yəni, bunlar adi bir şey deyil. Mən bir baxışa hidayət olunan adamam. Bircə baxışa hidayət olunan adamam. Yəni, mənə kimsə bir söz desin, mən onu özlüyümdə təhlil eləyirəm. Deyirəm ki, mənə görəsən bu adam niyə bu sözü dedi. Yəni, o demək lazım deyil ki, sən mənə niyə falancayı deyirsən, mən buna layiq deyiləm, yox. Biraz mənəmçilikdən çıxsaq, mənə elə gəlir ki, dünya çox gözəl olar. Yəni, qarşı tərəfi də dəyərləndirsək. Bugün biz burada qarşı-qarşıya oturmuşuq. Məsəl üçün, altını ortaya qoysam, mən tərəfdən 6-dır, siz tərəfdən 9-dır. Ona görə də hər zaman qarşıdakı insanların fikrinə də dəyər vermək lazımdır. Adi valideynləri götürürəm, belə deyək, böyüklərdən başlayım da. Deyirlər, biz elə özüm də deyirəm də evdə olarkən ki, ay uşaq dərsini oxu, filan şey elə, sən niyə dərs oxumursan? Bir uşaq görsün ki, bir valideyn də kitab açır, kitab üzünə, yəni açır, oxuyur. Mən özümdə də yəni, müşahidə eləmişəm ki, məsəl üçün, oğlumu 30 durmuşam yanımda, demişəm, sən filan dərsi yaz, mən də burada oxuyuram. Baxıram ki, o sevərək mənə baxır. Deyir, mama, nə qəşək danışırsan, mənə də danışa bilərsən. Deyirəm, yaxşı, sən dərslərini yekunlaşdır, sənə danışacağım. Yəni ki, uşaqlar da görməlidir ki, valideynlər ən azından kitab üzü açırlar, oxuyurlar. Mən necə deyə bilərəm ki, sən yalan danışma, oğluma deyim, düzdür deyirəm. Amma mən oğlumun yanında başqalarına yalan danışıramsa, təbii ki, bu uşaq deyəcək ki, sən özün yalan danışırsan, mənə necə deyə bilərsən ki, sən yalan danışma. Birinci, özümüzü düzəldək, əməllərimizə diqqət eləyək. Uşaqlar çünki görsələ baxırlar, sözə yox, normal olaraq onlar gözlə müşahidə edirlər, gözlə görürlər, praktikaya önəm verirlər və bunu çox müşahidə eləmişik ki, evdə qız uşağı anası kimi geyinib, anası kimi hərəkət edib, anası kimi danışmaq və yaxud çox sevdiyi müəllimi kimi olmaq. Oğlan uşağı atasını və yaxud hansısa bir kişi cinsdən olan bir şəxsiyyəti rol model olaraq alır, ona bənzəməyə çalışır ki, bayaq da vurguladıq ki, nağıllarda qəhrəman onlara bənzədirlər özlərini, o obrazla birlikdə yaşamağa başlayırlar. Müşahidə qabiliyyətindən istəyərdim danışaq. Bir nağılçı, bir oyun dostunun müşahidə qabiliyyəti necə olmalıdır, nələri müşahidə etməlidir, nələrdə axtarış aparmalıdır? Mən deyərdim ki, bir əslində bu təəssüratlarım zaman-zaman bu fikirlər dəyişir. Bəzən olur ki, getdiyim məkanın o qədər xoş təəssüratlarından qayıdıram. Bəli. İstər kitabı olan sevgiləri olsun, istər tərbiyəvi özlərin aparmaq qaydası olsun. Bəzən də elə olur ki, yəni açıq deyim ki, elə bir yerdən qayıdıram ki, evə girər-girməz ağrı kəsici içirəm, yəni o dərəcədə ürək ağrısı keçirdirəm. Hətta olur ki, zaman-zaman ağlayıram. Onların, bilirsiniz necədir, insanın xarakterini formalaşdıran onun aldığı mənəvi zərbələrdir. Bəli. Mən təkcə onlara nağıl danışmıram da, mən onlarla oturub söhbət edirəm, mənəvi söhbət edirik, boşluqları nədir, onu bilmək istəyirəm. Düzdür, mən bu yolda özümü, belə deyək də, bu İbrahim Peyğəmbər alovlar içərisində yanır, bir sərçə su daşıyır ona. Deyirlər, sənin daşıdığın su, apardığın su İbrahimin alovunu söndürməz. Deyir, bilirəm söndürməz. Önəmli olan mənim İbrahimə su aparmağımdır. Kimin tərəfində, hansı yolda olduğundur? Bəli, bəli. Bəlkə də onların həyatında mən elə bir mühüm rol oynamıram. Amma onlara kiçik də bir olsa sözlə mi deyim, baxışla mı deyim, vurguladığım kimi bir təbəssüm, bir baxış, bir söz mühüm, çox rol oynayır. Baxın, bu yaxınlarda bir uşaqlar evində bir oğlan uşağı ilə oturduq, söhbət elədik. Çox pis oldum, yəni hətta ağladım, ağlaya-ağlaya danışdım. Dedi ki, mən həyatda polis olmaq istəyirəm. Dedim, niyə ki, təkidlə, mimikadan istər-istəməz tutursan da, yəni, daxili aləmini yansıdır mimikalara. Deyir, anam kimi insanları tutmaq istəyirəm. Bunun o sözü mənə o qədər çox pis təsir elədi ki, yəni, gözlərim doldu. Çox gözəl söhbətlər elədi ondan, o uşaqla. Dedim, sənin mənəvi aldığın zərbələr, sənin yaşadığın çətinliklər, sənin sevgisizliyin, qayğısızlığın gətirib səni pis insan olmağa gətirib çıxartmasın. Yəni, sən sevgisizsən, qayğısızsan, atılmısan deyə gələcəkdə sevgisiz və qayğısız
Yani sevgisiz bir insan olma. Hı. Yani həm öz həyatına qarşı diqqətli ol, həm cəmiyyətə qarşı faydalı ol. Yaşadıqların səni pis insan olmağa gətirib çıxarmasın. Çünki həqiqətən də insanın boşluqları, aldığı mənəvi zərbələr onun xarakterinin formalaşmasında ən başlıca rol oynayır. Bəli, təəssüratlar demişkən və uşaqları dinləyərkən bir kənara yəqin ki not edirsiniz, onların Bəli. ehtiyacları Bəli, nələrdir, bəli. hansı səpkidə daha çox iş görmək lazımdır, nələri formalaşdırmaq lazımdır. Daha çox olaraq oğlanlar nə istəyir, qızlar nə istəyir, hansı yaş qrupunun ehtiyacları nələr olur? Hamısı sevgi istəyir. Hamısı istəyir ki, gəlib məni görəcəksən, gələcəksən. Deyirəm ki, hə, gələcəm. Düzdür, gələr gedərkən də, yəni əl boş getmirik. Xeyirsevərlərin sayəsində, vəhdət şəklində çox sağ olsunlar ki, maddi dəstək göstərirlər onların istəklərini. Çünki tək mən bu şeyin üstəsindən tək mən gələ bilmərəm. Məlum məsələdir ki, yəni adi bir uşaq evində tutalım ki, 28 uşaq olan da var, 50 uşaq olan da var. Bunların ehtiyaclarını qarşılamaq lazımdır. Zaten o rəhbərliklə öncədən danışıram. Kimin ehtiyacı nədirsə, gücüm çatdığı qədər alıb aparmağa çalışıram. Ən çox diqqət elədiyim şey onlara təbəssüm, qayğı, diqqət, xoş bir zaman. Çünki adi içdiyimiz bugün burada suyun belə, çayın belə, qəhvənin belə, oturduğumuz məkandan asılı olaraq, həm söhbət olduğumuz insanın asılı olaraq dadı dəyişir. Bəli. Maraqlı bir nüans dediniz ki, yəni orada ana obrazına ehtiyac var idi. Bugün dünyaya uşaq gətirmək istəyərdim biraz. Əslində öncədən danışacağımız suallar deyil, bugün fərqli yöndə bir suallar yaranır içimdə. Məqam bura yetişdi, ana dediniz və dünyaya uşaq gətirmək üçün anaların, ataların bir şuur, bir idrak içərisində olmasını istəyərdim, müzakirə edək. Bir filmdə eşitmişdim, vurğulayırdı ki, tərbiyə edə bilməyəcəyiniz uşaqları dünyaya gətirməyin. Kənardan sərt səslənə bilər. Bəli. Amma valideyn olmanın məsuliyyətini elə bilirəm hiss etmək lazımdır. Bəli. Bəlkə zamanında sevgiylə valideynlər evlat yetişdirsə, qocalar evinə, yaşlılar evinə bu qədər say olaraq ehtiyac olmazdı. Bəlkə zamanında düzgün yetişdirilməsə, bəlkə düzgün planlamalar olmasa və yaxud idrak şəklində bir həyat düzəni seçilmiş olsa, uşaq evlərinə ehtiyac qalmazdı. Şiddəti bu qədər əslində dilə gətirib, amma heç bir şey etmədən şiddəti sanki savunurmuş kimi işlər görüb, qadın sığınma yerlərinə ehtiyac qalmazdı. İstəyərdim buna toxunaq. Qadınlar, kişilər, ailə quracaq fərdlər nəyin idrakində olmalıdır və dünyaya planlamadan uşaq gətirməyin lehinəsinizmi, əleyhinəsinizmi? Məncə dünyaya planlı şəkildə uşaq dünyaya gətirməlidirlər. Təbii ki, burada öz maddi çıxarları da önəmlidir. Zaman da önəmlidir ki, uşağa düzgün zaman ayıra biləcəklərmi yoxsa yox. Məsəl üçün, mən öz işlərimlə əlaqəli özümdən götürürəm. Ailəyə bəzən çox vaxt ayıra bilmirəm. Burada nə olur? Burada artıq kəmiyyət keyfiyyətə çevrilməlidir. Mən artıq evə girəndən sonra zamanım az olsa da belə uşaqla vaxt keçirtməliyəm. Baxın, adi bugün burada danışıram. Mən özüm özlüyümdə, öz daxil aləmimdə xəcalət çəkirəm. Nəyə görə? Çünki bəzən, yəni efir naminə demirəm, bəzən olur ki, heç uşağıma doğru düz vaxt ayıra bilmirəm. Və yaxud da vaxt ayırıram, o qədər yorğun oluram ki, hər hansısa bir sual verir və yaxud da əsəbi olursan, əsəbi uşaqdan çıxırsan. Bu düzgün bir şey deyil də. Baxırsan ki, uşaqda artıq boşluqlar yaranmağa başlayır. Və yaxud da özümdən götürürəm, yenə uşaq aləmimə qayıdanda. O vaxtı, belə deyək, bizə o qədər də belə diqqət göstərilmirdi. İndi diqqət var, qayğı var. İstər-istəməz bu təbliğ olunur da, yəni amma o vaxtda belə bir şey yoxdur. Adi elementarla bir dənə köynək alınırdılar ki, qolu uzun geyin alırdılar ki, gələn ildə geyinə biləsən. Amma artıq bunlar
Bu il bu il belə bir şeylər yoxdur da. Yəni bizim zamanımızda artıq belə bir şey yoxdur. Nə istəyir uşaq bunu alırıq, gətiririk. Burada valideyn məsuliyyəti də təbii ki mühüm rol oynayır. Mən deyərdim ki, Allah heç bir valideynini öz övladı qarşısında xəcalətdə qoymasın. Həm istədiklərini alıb verə bilsinlər, həm zaman ayıra bilsinlər, həm sevgilərini göstərsinlər. Bilirsiniz, uşaq uşaq olaraq qalmır da. Uşaq cəmiyyətə bir fərd olaraq yetişir. Yəni sən bir cəmiyyətə bir insan yetişdirirsən, verirsən və bunu düzgün analiz eləmək lazımdır ki, bu uşağa ehtiyacları nədir? Məsəl üçün, mən oğlumun xasiyyətinə uyğun onunla rəftar edirəm, bilirəm nəyi necə eləmək lazımdır. Təbii ki, hər valideyn də öz övladının xüsusiyyətini bilir, bilir ki, nəyi necə, harda eləmək lazımdır ki, daha çox yaxşı olsun həm öz ailəsi üçün, həm cəmiyyət üçün. Yəni, bunu bilsinlər ki, valideynlər təkcə uşaq uşaq olaraq qalmır. Sən bir cəmiyyətə bir insan yetişdirib verirsən. Hər bir tələbatını ödəsən, sevgisini, qayğısını, hər bir, bilirsiniz necədir, adi psixoloqların danışıqlarına da baxanda və yaxud da ki, hadisələrə nəzər salanda görürsən ki, hər bir şeyin başında sevgisizlik dayanır. Sevgisizlik niyə dayanır, Safura xanım? Yəni, özümüz sevgi görmürükmü verə bilmirik? Sevgini əslində çox sevirik, amma bu səfərdə sevgi yağmuruna boğub sıxmış olurukmu? Yoxsa sevgini doğru şəkildə, doğru üslubda çatdırmırıq, onlar görmür? Yoxsa bugünün uşaqları qane olmur? Mən deyərdim ki, düzgün şəkildə çatdırmırıq. Düzgün şəkildə çatdırmırıq. Və bəzən də bəlkə də yenə də uşağın xarakteri, yəni rol oynayır. Bəzən də onları qane eləmir. Nə bilim, fərd olaraq dəyişir bu, yəni. Bəli. Bayaq vurğuladınız ki, mərhəmət və qayğı. Ədəbiyyatda mərhəmətə, qayğıya, şəfqətə böyük önəm verilir, yer verilir. İstər şeirlərdə olsun, istər folklorumuzda olsun, istər təmsildə olsun. Məsələn, mən kitaba ilk başladığım dönemde ilk başladığım Dünya Uşaq Ədəbiyyatıydı ve oradaki yazarların her birini o kadar çok sevmeye başlamıştım ki, çünkü benim ruhumu bilirdiler. Mənim ruhuma necə xitab edəcəklərini bilirlər. İstər təmsil oxuyanda mən onu görə bilirdim, istər uşaq şeirlərini görə bilirdim və bunun müzakirəsi önəm daşıyırdı artıq ki, mən müzakirə edim. Məsələn, mən bir xatirəmi sizlə bölüşüm burada efirdən də izləyicilərimizə. Abdullah Şaiqin Uşaq və Buz şeirini və yaxud Keçi şeirini. Məsələn, mən öz uşaq məntiqimlə düşünmüşdüm ki, buradakı qurt quş da ola bilər. Çünki orada ona uyarır, deyir ki, dağda daşda dırmama, bu qədər çox gəzmə, anidən qarşıva qurt çıxa bilər. Amma bu quş da ola bilər, çünki quş havada uçur, bunu qorxuda bilər və o dağdan inib parçalana bilər. Bunu müəllimimlə müzakirəyə çıxartmışdım. Düzdür, müzakirəmizin sonu münaqişəyə dönmüşdüm. Müəllim eqosunu yenə bilmirdi ki, mənlə razılaşdı. Amma mən orada bir məntiq işlətmişdim. Orada bir dialoq istəyirdim əslində ki, birlikdə hamımız orada bunu müzakirə edək. Yəni, bir versiya da ola bilər ki, qurt da bunu yiyərdi, buynuzu qala bilərdi. Çünki buynuz yeyilmir, sümükdür. Və dağdan düşüb parçalana bilərdi, tikə-tikə ola bilərdi, buynuzu qalmış ola bilərdi. Dialoqumuz yəni, üzücü alındı, mən sinif dəyişməli oldum, amma mən Abdullah Şaiqi daha çox sevməyə başladım, daha çox araşdırmağa başladım. Baxım, görüm, başqa daha hansı şeirində məni məntiqə sürükləyən, zəkamı belə deyək, qaldıran, indirən nəsə varmı? Maraqlı gəldi. Sonra Abbas Səhhəti tanışdım bunun vasitəsilə və digər uşaq ədəbiyyatı yazarlarını tanıdım, sevdim və bildim ki, mənim ədəbiyyatımda belə bir dahilər var. Bugün bu cür mərhəməti uşaqlar görsəl mi istəyir, sözsəl mi istəyir, doxunaqsal mı istəyir? Görsəl mi deyərdim. Ümumiyyətcə, Abdullah Şaiqin yaradıcılığı indin özünə kimi uşaqlar tərəfindən maraqla qarşılanır. Uşaq milli ədəbiyyatının yaradıcısıdır, silsilə şeirləri var. 1906-cı ildən səhv eləmirəmsə, uşaq şeirləri və Tıxtıq xanım, sonra Tülkü Həccə gedir piyesləri ilə Azərbaycan uşaq ədəbiyyatının yaradıcısıdır. İndi uşaq milli kukla teatrında adını daşıyır. İndin özünə kimi uşaqlar həddindən artıq bu şeirləri çox sevirlər və maraqla dinləyirlər. Baxmayaraq ki, yenə də yəni təkrar olunur, amma çox-çox maraqla və sevərək dinləyirlər.
belə deyək, mövzu, janr, yəni ki, nağıllar mövzu baxımından belə deyək ki, fərqli olsa da, vurğuladığım kimi qəhrəmanlıq nağılları var, məişət nağılları var. Mən daha çox dini nağıllara da üstünlük verirəm. Tərbiyəli, milli mənəvi dəyərləri özündən əks elətdirən ibrətamiz nağıllara daha çox üstünlük verirəm. Yenə vurğuladığım, getdiyim məkana yaşlarını öyrənirəm, saylarını öyrənirəm və onların yaşlarına uyğun nağılları danışıram ki, məsəl üçün, əgər uşaqlar tutalım ki, 11 yaşındadırlarsa və yaxud da ki, 12 yaşındadırlarsa, bu yaş üstüdürsə, mən onlara Tıtıq xanımın nağılını danışmıram. Təbii olan. Bəli, Tıtıq xanımın nağılını danışmam. Çünki zaten bu məlum məsələdir ki, bilirlər. Yenidən danışsam, onların diqqətini çəkə bilməyəcəm. Maraqsız olacaq onlar üçün. Ona görə də mövzu baxımından daha dünya nağıllarına üstünlük verirəm. Məsəl üçün, belə deyək də, günəşlə küləyin mübahisəsini onlara xırdalayıram. Təhlil edirik. Burada artıq günəş güclü ola bilər, amma qalib olmur. Amma külək güclü ola bilər, amma qalib olmur. Amma günəş bir təbəssümlə ətrafı bir həyat verir, ətrafı canlandırır. Burada məhz bunun canlandırılması falan sevginin qayğının göstəricisi olaraq ona təhlil edirəm. Ümumiyyətcə, qəlbin saçdığı yaxşılıq günəş ışığı kimidir, ətrafa həyat verir. Bəli, necə ki, günəş bir planet olaraq digər planetləri öz oxu ətrafında toplayır və həyat verir əslində. Eyni ilə də sizin seçdiyiniz bu başlıq, bu deviz ona işarədir ki, qoy həmişə günəş olsun ki, həqiqətən də qəlblərimiz isinsin ki, biz o qəlblərimizlə o mərhəmət, o işığı, o şəfqəti digər insanlara və digər canlılara yansıda bilir. O üstdən də seçmişəm ki, qəlbin saçdığı yaxşılıq günəş işığı kimidir, ətrafa həyat verir. Bəli. Təmsillərin dili ilə, ibrətamiz hekayələrin dili ilə uşaqlara aşılayırsınız. Burada sadəcə insan sevgisi, insan obrazında mı yol alır? Yoxsa, məsələn, təbiəti sevmək, təbiəti mənimsəmək, digər canlıları sevmək, qulluq etmək? Hər bir şey. Vətən sevgisi də aşılanır, təbiəti sevmək də, bitkiləri sevmək də, heyvanları sevmək də, ümumiyyətcə həyatı əks elətdirir özündə. Mən getdiyim yerlərdə ilk öncə mütləq şəkildə ki, Azərbaycan himnini səsləndirirəm. Bütün uşaqlar ayağa qalxır, himnimizi dinləyirlər, sonra iki Azərbaycan mahnısı, vətənpərvər bir mahnı səslənir, oynayırlar hətta. Sonra bir 20 dəqiqəlik, 25 dəqiqəlik nağıl saatimiz olur, sonra artıq sual-cavab olur. Bu sual-cavabı müqabilində mən onlara tərifnamə verirəm. Oy, maşallah, görəsiz ki, necə özlərini öldürürlər ki, mən qalibəm, mən qalibəm. Bu mənə çox xoş təəssürat bağışlayır. Getdiyim yerdə əgər sakitçilikdirsə, mənə də çətin olur onlara həqiqətən ələ almaq. Adi, belə deyək də, valideyn olaraq deyim ki, evdə iki uşağı toparlamaq, biri ora qaçır, biri qıbıra qaçır. Amma bəzən də getdiyin yerdə olur ki, uşaqlar səni heç dinləmək istəmirlər. Çox çətinlik çəkirəm. Onların diqqətini ilk anda cəlb eləmək. Və vurğulayım ki, gedərkən hər zaman uşaqların qarşısına ağ libasına çıxmışam. Çünki bir növ nağıllar aləmindən gələn mələk sibasını yansıtmaq baxımına. Və yaxud da ki, kəpənəklər falan yapışdırıram üzərimə. Uşaqlar, o da təbii ki, yaşlarını nəzərə alıram. Əgər az yaşlı yerə gedirəmsə, kəpənək falan yapışdırıram və yaxud da balaca bir göyərçini burada qoyuram ki, heyvanları sevsinlər. Göstərmə mühüm rol oynayır. Bəli. Yaş qrubundan asılı olmayaraq, həm söhbət olduğumuz uşaqlarda İxtisasca nə olmaq istəyirlər, hansı peşənin sahibi olmaq istəyirlər və eyni zamanda şəxsiyyət olaraq kimə bənzəmək istəyirlər, hansı şəxsiyyətlər ümumiyyətlə onların təsəvvüründə var, hansı şəxsiyyətlər onlara tanıdılıb. Siz və ya sizdən öncə, sizinlə bərabər, sizdən sonra gedənlərə müşahidə edəndə, siz həm söhbət olmuşsunuz, sizdən öncə bəlkə o aylarda, o illərdə başqa ixtisasın ya da başqa cəmiyyətlər gəldi. Genel olaraq, son nəticə olaraq, yəni o uşaqlar kimə bənzəmək istəyirlər, hansı şəxsiyyətlər var təsəvvürlərində və eyni zamanda ixtisas olaraq daha çox nə olmaq istəyir, kim olmaq istəyirlər? Bunu ürək ağrısından demək istəyərdim ki, olanlar daha çox polis olmaq istəyirlər. Nəyə görə? Əstəğfurullah, polisləri yəni bir söz demirəm də, nəyə görə? Çünki deyirlər ki, həyatda valideynim kimi insanları tutmaq istəyirəm. İstəmirəm onlar cəmiyyətdə yaşasınlar.
Bu sözləri eşidəndən sonra mən çox pis oluram. Qızlar isə əksəriyyəti həkim falan olmaq istəyirlər. Ən çox yəni bu ixtisasları seçmək istəyirlər. Deyərdim ki, əksəriyyəti sevgi qayğı görmədiklərinə görə mərhəmət duyğusundan biraz uzaqdılar. Bəli. Mərhəmət duyğusuna uzaqdılar və bunları heç ətrafa da yansıtmaq istəmirlər. Soyuqqanlıdırlar. Bəli. Məsələnim kəban budur ki, sən yaşamısansa, özün yaşamısan, acısını bilirsən, yaşatma ən azından. Bəli. Çox pis oluram, nə bilim. İndi görürsünüz, çox emosional davrandım, söz tapa bilmirəm. Bəzən bu cür hadisələrlə rastlaşanda, yəni çox pis oluram. Biraz da obrazların dili ilə danışdığınız nağıllar, oxuduğunuz nağıllardakı obraz olaraq daha çox hansı obrazları seçirlər, ona bənzəmək istəyirlər? İstər qəhrəmanlıq nağıllarında olsun, hekayələrində olsun, istər sevgi aşılayan və yaxud ixtisas olaraq kimə bənzəmək istəyirlər? Məsələn, bir nağılda cinayətkar da ola bilər, qəhrəman da ola bilər, şah da ola bilər, rəiyyət də ola bilər, iki obrazlar. Daha çox onların digəsini müsbət obrazlar, bəli. Amma ki, bunu onlardan almaq biraz mənə çətin olur. Bəli. Çünki çox soyuqqanlıdırlar. Bəli. Sevgilərini göstərməkdə çətinlik çəkirlər. Verilişimizin son dəqiqələrindəyik və elə son dəqiqəni də biraz gələcək planlarınız və gələcək planlara yanaşı sizin kimi xeyriyyə cəmiyyətləri ki, bu uşaq evlərində olurlar, çox təşəkkür edirik buradan doğru. Amma bu xeyriyyə cəmiyyətlərinin diqqət etməsi gərəkən nələr var yaxşı mənada? Yəni ki, nələri əlavə etsinlər ki, onlar mənəvi cəhətdən də daha çox toxulsunlar, mənəvi cəhətdəki boşluqları doldura bilsinlər? Bəlkə bilmirlərsə, bunu nəzərə alsınlar. Mən deyərdim ki, xeyriyyə cəmiyyətləri çox şükür ki, çoxdur. Bəli. Əsas Allahın razılığı üçün Bəli. İşlər görsünlər. Reklam üçün yox. Bəli. Həmin o ehtiyat etdiyimiz adiləşmə sirayət bəli, etməsin bəli. Reklam onlara. Üçün yox, sırf Allahın razılığı üçün. Çünki əməllər niyyətə görə ölçülür. Bəli. Və təsiri də əslində niyyətə görə olur qarşı bəli, tərəfə. Bəli, niyyətə görə ölçülür. Bəzən görürəm ki, elə bir zamaniyə gəlib çıxmışıq ki, yaxşılıq eləyir, eləməsə ondan yaxşıdır. Bəli. Bunu ürək ağrısı ilə deyirəm. Reklam xatirinə heç nə etmək lazım deyil. Allahın rızasını qazanmaq üçün etmək lazımdır. Mən sevinirəm ki, mən bu işdə varam, amma bir o qədər də qorxuram, çünki məsuliyyətdir. İnşallah ki, bu sevgilərinə, uşaqların bu sevgilərinə, inamlarına layiq olaram. Və hədəflərim haqqında danışmağı çox sevmirəm, planlarım haqqında danışmağı sevmirəm, amma hədəflərim böyükdür. İnşallah ki, arzuma çataram. Amma ölümlü dünyada da istəyirəm ki, mən öləndən sonra uşaqlar ən azından desinlər ki, bir nağılçı vardı, bizə nağılları, müsbət obrazları sevdirdi. Allah ona rəhmət eləsin. Allah uzun ömürlər versin, Allah qüvvət versin sizə ki, və sizin kimi həqiqətən, səmimi qəlbdən Allah xatirinə, Allah niyyəti ilə, tam sevgisi ilə, ürəyi ilə, həqiqi o günəş timsalında insanlarımızın sayı çox olsun. Amin. Çünki həqiqətən biz cəmiyyət olaraq sevgini, mərhəməti, xeyrxahlığı həmişə genlərimizdə daşımışıq. Qonaqpərvərliyimizlə, mərdliyimizlə, cömərtliyimizlə seçilən xalq olmuşuq həqiqətən və müxtəlif dinləri, müxtəlif məzhəblərin, müxtəlif dillərin mənsubları bir ara da sevgi içərisində, anlayış içərisində, mərhəmət içərisində yaşaya bilən bir ölkə Hı. olmuşuq. Həm də olsun ki, daima da belə olar Allahın izni ilə. Və bizim yaxşı insanlara, sözün əsl mənasında insanlara ehtiyacımız var. Allah sayınızı çox eləsin, Amin. Sizə də qüvvət versin. Çox təşəkkür edirəm verilişimiz adından, verilişimizi izləyən izləyicilərimiz adından. Həm zaman ayırdınız, gəldiniz bugün, sizləri buradan tanıdıq. Bizim də borcumuz sizin kimi insanları səmimi şəkildə tanıtmaqdır ki,
Yolumuz uzun və uğurlu olsun. Çox sağ olun. Ən sonda bu sözü deyə bilərəm ki, bütün insanlar baxışlarını dəyişsinlər, baxışlarını təhlil eləsinlər. Yəni, mənəmçilik hissindən uzaq olsunlar. İlk öncə özümüzdən başlayaq və uşaqlardan başlayaq. Baxışımızı dəyişsək, hər şey çox gözəl olacaq. Təşəkkür edirik. Və verilişimizin sonunu dəyərli yazıçılarımızdan biri olan İlqar Kamilin bir sözü ilə bitirmək istəyirəm ki, bir yazısında vurgulamışdır ki, sizin bəlkə də heç bir niyyətiniz olmadan gözəl bir təbəssümünüz, birinə necəsən deyə soruşmağınız intihara gedən bir insanı yoldan döndərir. Bəli, bəli. Ona görə bir-birimizin mərhəmət hissi ilə qayğısına qalaq, halını soruşaq və təbəssüm edək. Gələn görüşə qədər sağ olun, salamat qalın.